Şəxsiyyətinə ürəyim qurban, Dilarə xanım. Sağ ol ki, davasız, şavasız, səssiz çıxıb getdin. Lütfüla, o sən deyən eləyək. Əlimə keçəndə dərin boğazından çıxartmasam, Allah mənə lənət eləsin. Mən uşağımdan imtina eləməyəcəm. Demək ki, ana olmaq üçün övladı doğmaq lazımmış. Vicdan haqqı serialı 17 fevral saat 21.15-də. Baş sponsor Saliton Mağazalar Şəbəkəsi. Rəsmi sponsor Spark İnşaat.